Dövlət başçısı tərəfindən müəyyənləşdirilmiş milli prioritetlər əsasında müvafiq proqramlar qəbul olunub. O cümlədən bu çərçivədə ərzaq konsepsiyası da qəbul olunub. Aqrar sahə qarşısında qoyulan vəzifələr ərzaq təminatı ilə bağlı yeni çərçivələr müəyyənləşdirir. Azərbaycanın özünü taxılla təmin etməsi istiqamətində əsas prioritetlərdən biri də məhsuldarlığın artırılmasıdır. Hazırda Azərbaycanın özünü buğda ilə təmin etmə səviyyəsi təqribən 60%, ət və süd məhsulları ilə təmin etmə səviyyəsi isə 85-90%-dir. Aparılan qiymətləndirmələr göstərir ki, işğaldan azad edilmiş ərazilərdə taxılçılığın və heyvandarlığın inkişaf etdirilməsi ilə bu göstəricilər artacaq. Deməli, həm keçmiş sovetlər dövründə bu ərazilərdə əkin sahəsi təqribən 140 min hektar səviyyəsində olub. İndi bizim ilkin qiymətləndirmələr budur ki, orada təqribən 155 min hektarlıq əkin sahəsi, əkin dövriyyəsi yaranacaq. Bu ilkin qiymətləndirmələrdir. Təbii ki, orada bu kadastr informasiya sistemləri tam qiymətləndirilib başa çatandan sonra bu rəqəmlərimiz daha da dəqiqləşdiriləcək. Biz orada sadəcə olaraq daha məhsuldarlığımız orada daha yüksək olacaq. Biz düşünürük ki, məsələn, orada o vaxt ermənilər işğal altında orada oradan 80 min ton təqribən buğda istehsal edirdisə, yəqin ki, biz orada 200 min ton civarında buğda istehsal edə biləcəyik. Eyni zamanda digər taxıl məhsullarına nəzər almalıyıq. Orada təkcə buğda deyil, digər taxıl məhsullarımız da orada istehsal olunacaq. Cənab Prezidentin də qeyd elədiyi kimi, yəni, İnsan resursları az bir sayda olan Azərbaycanla müqayisə gəlməz sayda olan Ermənistan üçün orada 100 min ton taxıl çox böyük əhəmiyyət kəsb edirdi. Amma bizim balansımızı kəsir, balansımız 1,3 milyon tonsa bunun çox təsiri yoxdur. Amma bayaq da biz dedik, oradakı taxılçılıq bazası, bizim orada heyvandarlığımızın yeni yaranacaq sürünün yem bazasını təşkil etməklə bizim ət və süd məhsulları ilə özümüzü təmin etməmizə çox böyük rol oynamış olacaq. Bir də Cənab Prezident yeni bir istiqamət də müəyyənləşdirdi ki, biz məsələn bu dünyada belə bir təcrübə geniş yayılıb. Hansı ölkənin ki resursları var, hansı ölkədəki peşəkar ixtisaslaşmış şirkətlər var. Onlar dövlət özəl əməkdaşlığı çərçivəsində başqa ölkələrin torpaq resurslarını, ümumi torpaq resursları əsasında ölkənin ehtiyacları üçün, ərzaq ehtiyacları üçün istehsal təşkil edə bilirlər. Bu nöqteyi nəzərdən biz nəzərə alsaq ki, bizim artıq son illər ərzində formalaşmış iri fermer təsərrüfatlarımız, hansı ki, ən müasir texnologiyaların tətbiqində təcrübə əldə ediblər, ən yaxşı məhsuldarlıq göstəricilərini əldə edə biliblər və həm də təbii ki, onlar artıq iri həcmdə bir biznes subyektləridir. Məhz onların vasitəsi ilə, onların iştirakı ilə bizim də digər ölkələrdə, region ölkələrində və digər ölkələrdə belə bir təcrübəyə başlamağımız çox, necə deyək, həm bizim ehtiyaclarımıza uyğundur, ehtiyaclarımız bunu tələb edir, həm də ümumiyyətlə bizim biznes sektorunun, ümumiyyətlə iqtisadi artımımızın, iqtisadiyyatımızın güclənməsi, sahibkarımızın inkişafı baxımından da bir mühüm əhəmiyyət kəsb edən məsələdir. Hazırda müşahidə olunan iqlim dəyişikliyi ilə əlaqədar yaranan su qıtlığı və quraqlıq dünya ölkələrində milyonlarla hektar əkin sahələrinin sıradan çıxmasına səbəb olub. Azərbaycanda bu fəsadların aradan qaldırılması işləri çərçivəsində bir neçə istiqamətdə işlər aparılır. Belə ki, hər il dövlət büdcəsindən su varma, irrigasiya və meliorasiya sistemlərinin inkişafına vəsait ayrılır. Bundan başqa digər istiqamət yerli fermerlərin suya qənaət etmə texnologiyalarından istifadəsi ilə bağlıdır ki, bu sistemlərin 40%-i dövlət tərəfindən təşkil edilir. Eyni zamanda fermerlərin dayanıqlı istehsal modellərindən istifadəsi ilə bağlı onlara məsləhət xidmətləri genişləndirilib.